Aziz xalqım, dəyərli izləyicilər, dostlar. Bugün sizinlə bərabər bir mövzunu əl almaq istəyirəm. Demək, narkotiklərin sərbəst dövriyyəsi liberallaşdırılmasına dair bərabər bir müzakirə aparmaq istəyirəm. İlk öncə hər birinizi Ramazan münasibəti ilə təbrik edirəm. Bu arada oruç tutanların, Allahdan orucuların, ibadətlərin qabulunu diləyirəm. Və neçə belə xeyirli Ramazanlara Allahın bizi yetişdirməsini və dərgahında qabul olan qullarından olmasını diləyirəm. Deməli, dostlar, ilk öncə xahişim bundan ibarətdir ki, Nahid Cəfərovun bu haqda fikirlərin dinləyə sonra bərabər təhlil və analizimizi aparaq. Hollandlar 2002-2003-cü illər olar, yoxsa biraz da geri olar, səhv etmirəmsə. Bir araşdırma aparırlar. Araşdırma zamanı görürlər ki, dövlət olaraq nə qədər xəşişə qarşı, narkotika qarşı mübarizədə pul xərcləsək də, çəkənlərin sayı azalmır. Çəkənlərin sayı gündən günə ya çoxalır, ya da ki stabil qalır. Yəni, nəticə bu oldu ki, bizim xərclədiyimiz pulun mənası yoxdur. Əgər mənası yoxdursa, İkinci bir mərhələ gəldi. Onlar insan psixologiyasını araşdırdılar və gördülər ki, insana nə qadağadırsa, insan ona meyl edir. Nə edilər Hollandiyada? Legallaşdırmadılar. Hollandiyada narkotik legal deyil. Götürdülər onlar, sadəcə tolerated deyirlər buna, ingilis dilində. Dözümlü yanaşdılar çəkənlərə ki, baxaq görə nə olur. Bunu bugünə qədər təcrübədən keçirməmişik. Gəlin imkan verək, insanlar bu narkotikdən istifadə etsinlər, görək nə olur. Qanun çıxan kimi, ki artıq yəni, dövlət, hökumət qarışmayacaq, tolerated, yəni tolerant yanaşacaq buna, böyük bir axın baş verdi narkotikaya. Narkotik çəkənlərin sayı ildırım sürətindən yuxarı qalxdı. Yenə də müdaxilə etmədilər. Gördülər ki, baxaq görə nə olur. Və gördülər ki, artıq narkotikdən istifadə edən insanların sayı getdikcə aşağı düşməyə başladı. Bugün aparılan araşdırmalara görə... Artıq dozdan ölümlər əksəriyyət. Düşsəm, fikrimi tamamlayayım. Bugün aparılan araşdırmalara görə yalnız 1-2 faiz yerli Holland mütəmadi narkotikdən istifadə edir. 1 və 2 faiz araşdırmadır bu, araşdırmanın nəticəsi var. Dostlar, gördüyünüz kimi, Nahid Cəfərov 2002-2003-cü illərdə narkotiklərdən, yəni yüngül narkotiklər hesab olunan həşiş və marihananın istifadəçilərinə qarşı Hollandlar, Hollandiya dövləti tolerantlıq nümayiş etdirməyə başladı kimi ifadələrlə başladı sözünə. Halbuki bu təhsilli zat daima Avropa təhsili, daima savadlı olmaqdan danışan insan yaşadığı ölkədən belə kifayət qədər məlumatı yoxdur, məlumatsızdır. Çünki debat apardığı şəxsə dəfələrlə mən danışdığım mövzunu bilirəm, sizdən fərqimiz odur ki, mən təhsilliyəm, bunu bilirəm, danışıram, siz bilmədiyiniz mövzunu danışırsınız kimi ittihamlar səsləndirdi. Çünki Hollandiyada narkotiklərin sərbəst dövriyyəsi, yəni istehsalı, istifadəsi və satışı heç də 2000-ci illərdən deyil, 1970-ci illərin əvvəllərindən başlamışdı bu proses. 1976-cı ildən isə artıq yüngül narkotiklərin, həşiş və marihuananın liberallaşması prosesi başlanmışdı və daha sonraki illərdə bu vüsət aldı, sürətləndi. Narkotik vasitələrin satışı və istifadəsi liberallaşmaqdan sonra, liberallaşandan sonra istifadəçilərin sayı il-ildən yüksək sürətlə artmağa başladı. Və 1984-92-ci illər ərzində bu say, yəni Holland narkomanların sayı 100%, yəni 2 dəfə. 1984-96-cı illərin zaman dilimin ələ alsaq, bu zaman ərzində narkomanların sayı 200%, yəni 3 dəfə artmışdır. Söhbət bir daha təkrar edəm, ölkə vətəndaşlarının narkotik vasitələrdən, yəni yerli narkomanların sayının artmasından gelir.
Yani yeri gelmiş ki onu da deyim ki, narkotiklerden daimi istifadəçilərin sayı Hollandiyada bir daha təkrar edirəm Nahid Cəfərovun dediyi rəqəmləri əks etdirmir və heç də 1-2 faiz oranında deyil. Bu ağ yalandır. Bu faiz göstəricisi 5-6 faiz olaraq qalır. Hər halda 5 faizdən aşağı düşmür. 2017-ci ilin rəsmi statistikasına görə narkotiklərdən daimi istifadə edənlərin, yüngül narkotikadan daimi istifadə edənlərin sayı bu ölkədə 880 min nəfər olub. Nəzərdə çatdıram ki, Hollandiyanın əhali sayı 17,5. 17 milyon 500 min nəfərdir 19-cu ilin hətta statistikasına görə. Hətta bu rəqəmlə faiz nisbətini çıxartsaq, 880 min nəfər 5%-dən biraz yuxarıdır ki, aşağı deyil. Dediyim odur ki, ay əvvəl narkomanların sayı birdən artdı, sonra düşdü və doğru effektiv mübarizə yolu elə budur deyib insanları aldatmayın, çaşdırmayın, cənab ex-konsulumuz. Çünki bu yanlış addımdan sonra Hollandiyada buna qarşı istər fikir adamlarının, istər alimlərin, istərsə də dövlətdə təmsil olunan Ədliyyə Nazirliyinin və yüksək səviyyəli və rütbəli polis sözcülərinin qarşı gəlmələri və bu faktları gizlədərək məsələyə istədiyi hava və rəngi vermək, yalan təbliğat aparmaq doğrudan da iyrəncdir. Hələ-hələ də güya xalqı xoşbəxt etmək istək və iddiasında olan bir Avropa təhsilli siyasətçi üçün. Və bu bəstələrə, nağıllara yalnız təmiz uşaqlar, saf və ya məlumatsız insanlar inana bilər. Hansı zamanədə, hansı əsrdə yaşayırıq? Sizdən də lütfən xahişim budur, dəyərli dostlar. Onun danışdığı verilişlər bir daha dinləyərsiniz və statistik rəqəmlərə mənim dediklərimi də analiz edin, görün hansımızın dedikləri doğrudur, həqiqəti ifadə edir. İkinci bir yalanı doğru kimi sırılmağa çalışan bizim ex-konsul deyir ki, istər fahişələrin sərbəst buraxıldığı qırmızı fənərlər küçəsində, istər narkotiklərin sərbəst satıldığı kafişaplarda Hollandlardan çox müsəlman ölkələrindən gələnləri görmək olar. Zahirən bir doğru var burada. Bəli, orada müsəlman ölkələrindən gələn insanlar ola bilir. Amma o kafişaplarda, o açıq satış mərkəzlərində tək müsəlman ölkələri deyil, Avropanın bütün ölkələrindən axın var. Bunu da sizə izah edəcəm, biləsiniz. Bu adam bir zahiri doğru argumenti deyir, amma bunu həqiqət kimi sırayır insanlara, auditoriyasına və yalan dolanla məşğul olur. Bunun işi bundan ibarətdir, artıq bəllidir. Demək, turizmdə növlər var. Səyahət turizmi, təhsil turizmi, səhiyyə turizmi, ziyarət turizmləri var. Hər dində, yahudilərdə, xristiyanlarda, müsəlmanlarda olduğu kimi bir müqəddəs bəldələri ziyarət etmə, ziyarət turizmi və Hollandiyada da fuhuş və narkoturizm var. İndi sual edirəm sizdən. Hər ziyarəti vaxtı Ərəbistanda, Məkkədə, Mədinədə Ərəbdən çox desəm ki, başqa millətlər var. Doğrudur, doğrudur. Amma Məkkəni il boyu Ərəblərdən daha çox biz mi görürük? Yox. Və yaxud da, əgər desəm ki, yay vaxtı, çimərli turizmi vaxtı, Türkiyədə, otellərdə Türklərdən çox qeyri millətlər var, qeyri turistlər var, dediyim doğrunu ifadə edə bilər. Amma o demək deyil ki, oralarda türklər azdır. Yəni, bu yalanlarla bir yerə gedib varmaq olmaz. Deyəcəksinizsə, səmimi olacaqsınız. İndi bu məsələləri qranda görə eləyirsiniz. Kimin gözündə xoş görünməkdən ötürü eləyirsiniz, ağıl sahiblərinə bəllidir bunlar. Bu manipulyasiyalar, bu avantyuralarla, bu yalanlarla insanları zəhərləməyin lütfən. İndi dostlar, keçək söhbətimizi bir analiz hissəsinə. Demək, narkotik vasitələrin sərbəst buraxılması bu minvanla, demək, Hollandiyanın narkoturizm ölkəsinə, Amsterdamı isə
Avropanın narkoturizmin paytaxtına çevirdi. Dolayısıyla deyilənlere ələ alanda görürük ki, narkotiklerin istehsalı ve satışına serbestliyet verilmesinin bir səbəbi Nahid Zəfərovun dediği kimi görək nə olur testi idisə, diğer bir başka səbəblər də var idi. Burada narkomanların mütləq əksəriyyətinin üzə çıxarılması, düzgün statistikasının aparılması idi, qeydiyyat aparılması idi. Bunların sayın bilinməsi, müalicəsi və nəzarətdə saxlanması idi ki, şpirislər vasitəsilə keçən infeksiyon xəstəliklər və spid kimi, gids kimi ağır xəstəliklərin yayılmasının qarşısı alınsın. Dolayısıyla belə bir fikir formalaşdırılmağa çalışırdılar ki, narkomanları həbs edib, həbsxanalarda saxlayıb, orada onların saxlanmasına xərc çəkməkdənsə, ki bu mübarizə metodu effektiv olmadığını izah və sübut eləməyə çalışdılar və müvəffəq oldular. Zamanında bu fikrin, bu ideyanın müəllifləri, daşıyıcıları və qanunları təklif edənlər həmin pulların narkomanların müalicəsinə sərf etməyi daha səmərəli olacağını və effekt verəcəyini deyirdilər. İlk baxışdan və dinləyənlərin qulağına xoş gəlir və nə qədər masumana səslənir, deyilmi? Halbuki praktikada və həyatda belə olmadı. Reallıqda bunun tam əksi oldu. Bu ölkə vətəndaşlarına aid olan hissəsini izah edirəm. Ha, əslində isə heç də az əhəmiyyəti olmayan səbəb işin marketing tərəfi idi ki, narkotik vasitələrin satışından istər daxili bazarda, istər xarici bazarlara gizli ixracdan küllü miqdarda gəlir götürülməsi idi ki, həm də bir çox Avropa ölkələrində bu narkotik vasitələr, həmin narkotik vasitələr o ölkələrdə istehsalı satışı qadağan idi. Hollandiya bu məhsulun açıq bazarına çevrilir və narkoturizmin inkişafında əhəmiyyətli rol oynayır. Geri gəlmişkən, narkotiklərin sərbəst buraxıldığı əsas Avropa ölkələri Hollandiya və Portuqaliyadır. Latin Amerikasında Kolumbiya və Uruguay kimi. Bərabər təhlil eləsək, görəcəyik ki, bu arqumentlərin əksəriyyəti, çoxsu nəinki həqiqəti ifadə eləmir, hətta həqiqətdən çox uzaqdırlar. Bir qismində bir doğru ola bilir. Narkomanların sayını və düzgün statistikasına aparmaq üçün olan arqumentlə qismən razılaşmaq olar. Çünki narkotiklərin istehsalı, satışı və istifadəsinə görə cinayət məsuliyyəti olmadığı üçün insanlar bunu gizli etmir, artıq üzə çıxır, real sayları bəlli olur. Bu arqumentlə razılaşmaq olar, lakin bu arqument yüngül narkotiklərdən istifadə edənlərə aiddir. Burada yenə bir məqam gizlənir ki, ağır narkotik vasitələrdən istifadə edənlər yenə də bu gizliliyini saxlayır və gizli qalır. Yenə də o insanlar xəstəlikləri də yayır və s. negativ hallarda davam etməkdə olur. İkinci arqument, narkomanları həbs edib cəza çəkmə müəssisələrində xərc çəkib saxlamaqdansa, həmin pulu narkomanların müalicəsinə, bir dəfəlik şpirislərinlə təmin olunmasına yönəltmək, bu insanların arzu etdikləri halda onların müalicəsinə sərf etmək daha məqbul, daha düzgün addım kimi təklif olunurdu. Bu arqument, demək, bu arqumentdə yalan olan hissə ondan ibarətdir ki, həyat təcrübəsinə və həkimlərin sözlərinə əsaslansa, görərik ki, narkomanların mütləq əksəriyyəti, hətta 99,9% müalicə olunmağı deyil, öz həzlərinə davam etməyi və bu həyat tərzini seçirlər. Beləliklə, qulağa xoş gələn yalan arqumentlərin arxasında acı həqiqətlər gizlənməkdədir və gizlədilməkdədir. Mən inanmıram ki, Nahid Zəfərov bunları bilmir, qətiyyən mümkün olan şey deyil. Hollandiya və buna bənzər narkotiklərin liberallaşdırdığı ölkələrdə vətəndaşlar, insanlar sakitcə, qadağasız ölmə tərk olunurlar. Dolayısıyla həbs olunmurlar, həbsxanalara deyil, qəbirsanlıqlara transfer olunurlar. Nahid Zəfərov deyə bilər ki, Hollandiya psixoloqları araşdırma apardı daha sonra,
Və belə nəticəyə gəldilər ki, insana nəyə qadağan edirsən, o şey ona daha dadlı gəlir, daha meyl edir, meyli çoxalır falan filan. Amma bu dediyi doğru ola bilir. Və bunu bilmək üçün orta IQ-ya malik insan Holland psixoloqlardan müraciət etmədən də bunu bilir. İnsanda meyl ola bilir, arta da bilər. Amma bundan çıxış yolu hər şeyi sərbəst buraxmaq deyil. İnsanda çox şeyə meyl ola bilir. Hətta insan nəfsi çox zərərli şeylərə meyllidir fitrətən. Ona görə bu metod yanlışdır. Bu istər ailədə, istərsə də cəmiyyətdə keçərsizdir. Bu tərz yanaşma bizim ideologiyamıza görə yol verilməzdir. Belə yanaşma yalnız anarşistlərə və hedonistlərə görə doğru ola bilər. Ki, həqiqətdə də bu kökündən yanlış addımdır. Bunun yolu anlayan insanlar üçün cəmiyyətdə anlayan və məlumatsız insanlar üçün cəmiyyətdə maarifləndirmək üçün gücləndirməkdir. Anlamayanlar üçün, qanunlara tabi olmayanlar üçün isə cəza tədbirlərdir, həbsdir. Keçirəm bir başqa arqumentə. Narkotiklərin satışını qara bazardan çıxardıb şəffaflaşdıraraq bu bazara nəzarəti ələ almaq idi məqsəd, büdcəyə gəlirlərin daxil olmasını təmin etmək idi məqsəd əslində. İstər istehsalçını, istərsə də satıcını vergiyə cəlb etmək idi məqsəd. Bunu Nahid Cəfərov demir, ya bilərəkdən, ya bilməyərəkdən. Bilərəkdən demirsə, riyakarlıq əlamətidir, bilməyərəkdən demirsə, onda da təhsilsizliyindən, olduğu ölkədən, bixəbərlikdən xəbər verir. Daha bir argument, az dozada narkotik vasitələrin pulsuz verilməsində məqsəd, narkomanların bəzən pulsuz qaldıqları zaman, bunu Nahid Cəfərov deməyib, hətta mən gətirilən argumentlər sırasından götürmüşəm. Yəni, az dozada narkotik vasitələrin pulsuz verilməsində məqsəd, narkomanların bəzən pulsuz qaldıqları zaman, narkotik vasitələri əldə etmək üçün oğurluq və ya soyğunçuluq etmələrinin qarşısının alınması idi. Zahirən argument doğru görünsə də, real həyatda həqiqəti yenə əsla ifadə eləmir. Çünki cinayətkarlığı bu yolla azaltmaq mümkün deyil. Sadəcə cinayətin motivi, şəkli və mahiyyəti dəyişir. Lakin narkoman cinayətkar olaraq qalır. Çünki narkotiklərdən daimi istifadə edənlərin alkohol istifadəçiləri kimi avtoqəza və cinayət törətmə riski və faizi ayıq və anlaqlı insanlara nisbətən ciddi şəkildə fərqlənir, yüksək olur. Daha bir arqumentə gəlirik. Məsələnin gizlədilən çox önəmli olan marketing tərəfidir. Marketingdir bu işin əsasında, bazar münasibətləridir bu işin əsasında duran dostlar. Bildiyimiz kimi bazar marketing qaydalarına görə bazardakı boşluğu, tələbin olduğunu, təklifin olmadığını kim birinci görür, o məhsulu və ya xidməti ilə çıxırsa, bu məsələdə ən uduşlu və ən qazanclı olur. Ta o zamana qədər ki, həmin bazara eyni adlı məhsulla ya daha çox təklif edənlər və ya keyfiyyəti yüksək, qiyməti aşağı məhsullarla başqaları daxil olar. Bir çox Avropa ölkələrində narkotiklərin açıq satışına qadağa olunduğunu görən Hollandiya və Portuqaliya bu bazarda önəmli yer aldılar. Yeri gəlmişkən, narkotiklərin satışı Avropada ilk olaraq Portuqaliyada elan olunub, Hollandiya daha sonra. Amma buna baxmayaraq, Hollandiya bu bazarda liderliyi qorumaqdadır. İstər narkotrafik cəhətindən, İstərsə də narkoturizm baxımından. Hal-hazırda Avropada narkoturizmin paytaxtı Amsterdam hesab olunur. Keçək bir başqa argumentə. Beləliklə, Hollandiya həm fuhuş turizmində, həm də narkoturizmdə milyardlarla pul qazanır. İşin pis tərəfi, acınacaqlı tərəfi odur ki, Hollandiya uzun illərdə artıq bildiyimiz təbii yolla istehsal olunan yüngül narkotiklərlə bərabər Hollandiyada sintetik, yəni kimyəvi üsulla istehsal olunan narkotik vasitələrin ekstazi
adlı ve başka maddeler ve bu maddeler var 80% illegal yollarla ixrac edilir ki, bu da ölkəyə külli miqdarda gəlir gətirir. Bu istehsalat artıq 50 ildən artıq bir vaxtdır ki, gizli laboratoriyalarda həyata keçirilir ve bugünə səhv etmirəmsə Amsterdam, Rotterdam ve böyük şəhərlərdə 25-30'a yaxın kiçik fabriklər şəklində istehsalat davam etdirilir. Ve hələ də bu fabriklər bağlanmır. 2017-ci ilin statistikasına nəzər salsa, istehsal olunan narkotik vasitələrdən əldə edilən gəlirin həcmi yalnız Avropa ölkələrinə satışdan əldə olunan gəlir 19 milyard avro təşkil etməkdədir. Onu da qeyd edeyim ki, bu yalnız Avropa üzrə satışdan əldə olunan gəlirdir. Buraya Asiya, Afrika, sair ölkələr, hətta ABŞ, Kanada kimi ölkələrə də Hollandiya satıb. İndi başqa mövzudur ki, artıq onların özləri də liberallaşdırır, bazarı bağlanır, orada azalır. Asiya, Afrika və sair ölkələrdə məsələyə qatsaq, bu rəqəm 30 milyard avrodan artıq bir rəqəm təşkil edir ki, bu da Azərbaycan, yəni bizim kimi neft ölkəsinin ümumdaxili məhsulunun 40-50%-50%-nə yaxın bir rəqəmdir. Yəni, bizim zahiri və çöhrəsi gözəl, insanları gülərüz, tülpanlar və qızıl güllər diyarı kimi tanıdığımız Hollandiya, Niderland krallığı, həm də insanlığı, bəşəriyyəti, başqa ölkələri bu ağ ölümlə zəhərləyən bir, məhv edən bir ölkədir. Dostlar, indi narkotiklərdən daimi istifadə edən insanlara narkotik maddələrin vurduğu zərərdən danışmaq istəyirəm. Gəlin, bunları siyah olaraq danışaq. Bir, narkotiklərdən daimi istifadə edən insanlarda bir mənalı olaraq sağlamlıqdan söhbət gedə bilməz. Burada vücudun demək olar ki, hər bir sahəsinə aid xəstəliklər var. Ürək, qan damar sistemindən tut, infarkt riski, tənəffüs yolları, ağciyər, qaraciyərin zəhəri filtrasiya eləməməsindən dolayı xəstəliklər, hepatitlər, ta psixika ilə və ən başlıcası beyinlə bağlı olan xəstəliklər daxildir. Yəni, narkoman sağlam olması, narkoman və sağlamlıq sözləri bir arada istifadə oluna bilməz. 2. Ölüm riski və faizi narkomanlarda normal həyat tərzi sürən, sağlam həyat tərzi sürən insanlara nisbətdə 5-10 dəfə çox olur. Dünya Səhiyyə Təşkilatlarının çıxardığı orta yaş həddi narkomanlar üçün 35-36 yaşdır. 3. Əmək qabiliyyətinin aşağı düşməsi. Aktiv həyat tərzinə son, passiv həyat tərzinə keçidlə başlanır. Və nəzərinizə çatdırıram ki, Hollandiya rəsmlərinin dediyinə görə narkotik vasitələrdən ən çox istifadə edən, daha doğrusu yarısı və biraz artıq istifadəçilər 18 yaşla 25 yaş arası və 35 yaş arası insanlardır. 4. Vurduğu zərər nədir narkotik vasitələrin? Narkotikadan daimi istifadə edən narkomanlarda şəxsiyyətin deqradasiyası prosesi çox sürətlə gedir və bu narkomanlar arasında şəxsiyyətin deqradasiya olunması 90%-dən yuxarıdır faiz itibarilə. 5. Həyata ayıq və sağlam baxış və analiz qabiliyyəti tədricən itir bu insanlarda. Bu insanlar aktiv böyük insandan passiv böyük insana keçir, hətta balaca tənbəl uşaqlar məqamına qədər enirlər. 6. Ailə qurma faizi narkomanlarda çox aşağı olur, mütləq əksəriyyəti evlənmir. Əgər ailəli olduqdan sonra narkotiklərə qurşanıbsa, o zaman həmin ailələrdə ailə ocaqlarının dağılması faizi çox yüksək olur. 7. Avtoqəza, şiddət uygulamaları və cinayət törətmə faizi də narkomanlarda bir mənalı olaraq ayıq və anlaqlı insanlara nisbətən çox yüksək olur. Dostlar, gördüyümüz kimi, istər arqumentlərin sağlam və doğru olmaması, istər narkotik vasitələrin insanın şəxsi həyatına, ailə həyatına, ictimai həyatına,
sağlamlığına və ömrünün baltalanmasına səbəb olmaların ələ alsaq, bunların liberallaşdırılmasının və sərbəst buraxılmasında zərrə qədər faydadan söhbət gedə bilməz. Soruşula bilər bizim mübarizə metodları. Bizim mübarizə metodlarımız hansılar olmalıdır? Əgər narkotiklərlə mübarizə aparmaq istəyiriksə, bildiyimiz və daha yeni başqa metodlara əl atmalıdır. Birincisi və ən önəmlisi, güclü və çox şaxəli maarifləndirmə işin aparmalıyıq, gücləndirməliyik. Bu, orta məktəblərdən başlayaraq, ali məktəblərdə, televiziya kanalları vasitəsilə, burada həkimlərdən, psixologlardan, ilahiyyat salimlərdən verilişlərdə istifadə etməklə, internet kanalları və saytlar vasitəsilə təbliğat. Təbliğat və təbliğatın gücləndirilməsidir. Bir sözlə, bütün mümkün media vasitələri ilə. İkincisi, ailələrdə tərbiyə işini gücləndirməliyik. Bunu başına buraxmaq olmaz, bunu biz narkotiklərin zərərini izah etməklə, uşaqlarımızın kiminlə yoldaşlıq etməsinə, çevrəsinə nəzarət etməklə, bəzi hallarda isə qadağalarla həyata keçirməliyik. Uşaq anlamadan qayanın qırağına qaçırsa, valideyn uşağından onun xoşuna gəlib gəlmədiyin soruşmadan durdurur və durdurmalıdır. Uşaq əgər əlində bıçaq qaçırsa, o bıçaq onun əlindən alınmalıdır ki, yıxılıb bədəninə xəsarət yetirməsinin ölümünə səbəb olmasın. Yəni, elə məsələlər var ki, orada qadağa da oluna bilər, durdurulara bilər və durdurulması vacibdir. Üçüncüsü, daxildə narkotik vasitələrin istehsalına, satışına, istifadəsinə və bunlara göz yumanlara altın çizərək deyirəm və bunlara göz yumanlara qarşı cəza tədbirlərinin ağırlaşdırılmasıdır. Dördüncüsü, sərhədlərdə nəzarəti gücləndirməklə. Belə olduğu halda, insanda meyl olsa da narkotikləri əldə edə bilmir, istifadə edə bilmir. Yəni, hamımız bilirik ki, SSRİ dönəmində bir mənəvi dəyərlər qorunub saxlanırdı. Yəni, pozğunluğa meyl kimdəsə olardı, var idi və bu işlər gizli baş verirdi, amma cəmiyyətə bu zəhər şəklində satılıb təbliğ olunmurdu. Eləcə də narkotiklər. Beşincisi, dövlətin də bu istiqamətdə bir proqram olmalıdır. Proqram olmalıdır. Bunu ailə psixologları şəklində həyata keçirilə bilər. Və bunu daha başqa yönlərlə bu işə əhl olanlar, alimlər cəlb olunub, onların fikrə alınaraq olunmalıdır. Və düşünürəm ki, bu yolda taviz vermək, bu yoldan qadağaları götürmək, bu yolda sərbəstiyyət vermək bir daha təkrar edilən bu işin həlli yoludur. Bu işdə qətiyyən fayda verməz və effektli mübarizə növü də ola bilməz. Mənə maraqlı olan meylin olması, meylin artması deyil. Yeni etmələrimizi, gənclərimizi və gələcəyimizi zəhərləyən bu zəhərin ortalıqda olmamasıdır. O zaman istifadəsi də az olar. Hər adamın pulu başından aşmır ki, Portuqaliya, Hollandiya, Uruguaya, Kolumbiya geçsin. Bir də var, sərbəst şəkildə bu şeyi açıq-açıq satırsan sən. Yeri gəlmişkən bunun mövzuya demədən keçməyim. Zamanında Alkoqalada münasibət belə oldu. Zamanında müsəlman deyil, hətta xristiyan ölkələrində alkoqol qadağan olunub, cəzalar çox ağır olur. Amma zaman-zaman keçdikcə, bu adiləşdikcə, liberallaşdıqdan sonra artıq açıq satışdadır və alkoqalizmin nə boyda fəsadlar törətdiyi də hamımıza bəllidir və göz qabandır. Narkotiklər isə ondan dəfələrlə ağır fəsadlar verir. Bugün Hollandiyada narkomanların böyük əksəriyyəti 25 yaşa qədərdir, yəni 18-25 yaş arasında gənclər təşkil edir. Bunu mən demirəm, Nahid Xoca. Bunu Hollandiyanın Səhiyyə Nazirliyinin, Ədliyyə Nazirliyinin və yüksək vəzifəli polis sözçüləri deyir. Yəni, bu qədər olmaz ki, yaşadığınız ölkədə də bunlardan bir xəbər olasınız. Sonda bir fikrimlə söhbətimi yekunlaşdırmaq istəyirəm.
Düşünürüm ki biz ister halk olarak, ister devlet olarak illa da qərbdə olan her bir şeyi, her bir ideologiyanı, xüsusən də çirkabı, fəsadları və zərərləri faydasından qat-qat çox olan ideologiyaları kör-körana kopyalamamalıyıq, bununla məşğul olmamalıyıq. Qərbin tətbiq etdiyi her bir şeyin də bizdə səmərəli, effektiv və daha gözəl nəticə verəcəyini kimsə iddia edə bilməz, xüsusən də narkotiklərlə və fuhuşla bağlı məsələlərdir. Bu yalnız eksperiment, təcrübədən keçirmə ola bilər. Biz mühafizəkarlar isə sözü gedən məsələlərin başqa ölkələrdə nə boyda fəsadlara səbəb olduğunu və zərərlər verdiyini bilə-bilə sizin kimi pisi süz və gözəllik kimi təqdim edən yalancı, populist, manipulyan, qrand layihələri üçün hər şeyi fəda etməyə hazır olanlara milli görüş və mühafizəkarlıq cəhətindən sona qədər mübarizəmizi aparacaq. Sağ olun, əziz dostlar. Mövzunu saatlarla uzada bilərəm. Girib özünüz internet sayt və kanallarında buna dair, yenə deyirəm, istər Hollandiya, istər başqa Avropa ölkələrindəki liberallaşdırmaya aid fikirləri, təhlilləri, rəqəmləri nəzər salın. Mən öz də bu dediklərimdə xatırladım ki, hansısa kəndin savadsız insanının məlumatına dayanmadım. Bunu mən Avropanın fikir adamlarının, elm adamlarının, təhlilcilərinin, yeri gəlmişə Bloomberg, Spiegel, ondan sonra National Drugs Monitor kimi mənbələrə əsaslanaraq deyim. Əgər Nahid Cəfərovun bu dediklərimin əksini ispat eləmək kimi və gətirə biləcəyi arqumentlər varsa, buyurub deyər. Allah bu yolda bizlərin və ümum Azərbaycan xalqının yar və yardımcısı olsun. Təşəkkür edirəm, dinlədiyiniz üçün minnətdaram. Sağ olun.